Bugün Davam Gənclər Hərəkatı biz birlikdə yüzlüyük deviz altında ağacəkmə aksiyasına start verib. Bu aksiya vətən uğrunda canından keçən 2802 şəhidimizin əziz xatirəsinin əbədiləşdirilməsi məqsədi ilə keçirilir. Ümum Respublika üzrə keçirilən ağacəkmə aksiyaları Şəmkir, Ucar, Qaradağ və Qobustan Gənclər Evlərinin dəstəyi ilə 4 rayonda 10 fərqli məntəqədə baş tutdu. Biz düşünürük ki, davamçı gənclər olaraq istər bizim işğal altından azad olunmuş rayonlarımızda, istərsə də Respublikanın bütün ərazisində baş verən islahatlar prosesində, yenicilik, quruculuq işləri prosesində hər zaman öndəyik və hökumətimizə dəstək olmağa hazırıq. Mən də Davam Gənclər Hərəkatının üzvüyəm. Davam Gənclər Hərəkatı bütün ölkə ərazisində öz gənclərinə dəstək, gənclərin inkişafına, inkişafı üçün bir çox layihələr həyata keçirir. Bugün isə ölkə ərazisində ağac əkmə aksiyası keçirilir. Mən də Qobustan rayonunda öz ağacımı əkdim. Ağac əkmə aksiyasında Davam Gənclər Hərəkatının üzvləri ilə yanaşı könüllülər də iştirak edir. Bugün bu rayonumuzda keçirilən bu tədbirə yüksək qiymət verirəm. Və gənclərin bu tədbiri təqdirə layiqdir. Biz bu davama da həmişə köməkçi olasıyıq. Bunun da bu rayonda yüksək səviyyədə həyata keçməsi üçün bütün vasitələrə köməkli edəsiyik. Qeyd edək ki, 10 məntəqənin hərəsində 59 ağac olmaqla, ümumilikdə ölkə ərazisində 590 ağac əkildi. 3 gün davam edəcək aksiya çərçivəsində ümumilikdə 2802 ağacın əkiləcəyi nəzərdə tutulub.